Bu səs deyir ki, ağ dəvə düzdən gedər. Yükü Təbrizdən gedər. Təbriz dərdə düşübdür, dərmanı bizdən gedər. Bu səs deyir ki, ərən dağlar, uzağı görən dağlar, Xoyda bir igid ölsə, yasında mərən dağlar. Bu səs deyir ki, Səlmasa, Xoydan gedər Səlmasa, bəndə bəndiyə neylər, Xuda gözdən salmasa. Bu səs deyir ki, Ərdəbilə, yol gedəm Ərdəbilə, mən çalam yar oxuya sim bilə, pərdə bilə. Bu səs deyir ki, qan adından, qorxuram qan adından, xəyalım gəzən yeri quş gəzməz qanadınla. Bu hava deyir ki, sabah namazını Hələb özündə, gün orta namazını Qarsın düzündə, axşam namazını Yar Tiflizində, Mövlam qanat verdi, uçdum da gəldim. Bu səs Azərbaycanın xəritəsini verir. Bu səs Azərbaycan xəritəsini çəkir. Bugün sinəsinə dağlar çəkilən, min yerdən bölünən, paralanan yerlərin hamısını birləşdirib bu çanağın içinə yığır. Ən böyük birliyi bu telli saz yaradır. Ən böyük birliyi Ozan ruhu yaradır. Ozan eşqi yaradır.